Allah ədalətlidirsə, mərhəmətlidirsə, niyə bu şikəst uşaqları yaradır? Var bu söz. Eşitmişsiniz? Niyə bu şikəst uşaqları yaradır? Allah yaradıcıdır. Belə misal çəkim sizə. Mən bir dənə sənətkaram. Qəlbim var. Qəlbdən bir şeylər hazırlayıram, heykəllər hazırlayıram. İndi bu qəlbi yumaq lazım idi. Qəlbi çıxarandan sonra nə etmək lazımdır? Yumaq, yağlamaq, təmizləmək və yaxud o maye nədir, gips nədir, palçıq nədir, onu yaxşı yığırmaq və s. və s. və s. Düzdürmü? Mən elə qəlbin içərisində çöynək qırıntılar var, o qalıb orada. Yaxşı təmizləmədim onu, qəlbi yaxşı düzəldmədim. Nə edim? Tezdən töküm. Oradan bir əyri bir şey çıxacaq da. Əyri. Ata ayaq başına gəlməyib xanımının yanına. Anlattım da nə demək istədiyimi. Ana düzgün həyatı yaşamayıb məsələn. Düzgün həyat mən demək istəmirəm, amma pozğun həyatı. Yox, düzgün həyatdan. Bir dənə rəssəpi alırsan, baxır deyib, bu belə olar, əks göstərici. Hamilələrə olmaz. Bu dərman hamiləyə olmaz. Dərman yaxşı şeydir, amma hamiləyə olmaz. Hamilə olan insana bir çox şey olmaz. Hamiləlikdən qabaq bir çox şey olmaz. Fikir vermədi ona. Down xəstələri var. Çoxu stres və qorxudan yaranır. Qorxu, böyük qorxudan görsən ki, dəyişiklik baş verdi. Oldu uşaq şişəsi. Allah nə etsin? Qəlbini pis qoymusan, işi səhv görmüsən. Başınıza gələn bütün müsibətlər öz əlinizin səbəbidir, Quran ayəsi.